Qoç bürcü, 23 may 2025-ci il. Mənfi emosiyaların öhdəsindən gələ bilsəniz gün yaxşı keçəcək. Müsbət düşüncə çərçivəsinə düşmək asan olmaya bilər, amma istəyirsinizsə bunu edə bilərsiniz. Bəzi qoçlar işdə fikir ayrılıqları ilə üzləşəcək. Həmkarlar və rəhbərliklə ortaq dil tapmaq həmişəkindən daha çətin olacaq. Bununla belə heç bir ciddi problem gözlənilmir. Mövcud çətinliklərin öhdəsindən uğurla gələcəksiniz. Sizə tanış olmayan məsələləri başa düşməkdə çox yaxşı olacaqsınız. Lakin bunu etmək üçün adi haldan biraz daha əzmkarlıq nümayiş etdirməli olacaqsınız. Çox perspektivli olacaq, təzə ideyalar ortaya çıxacaq. Boğa bürcü, 23 may 2025-ci il. Səhər belə görünməsə də gün hadisələrli və əlverişli olacaq. Ailə məsələlərinin həllinə vaxt ayırmalı olacaqsınız. Bu sizi planlaşdırdığınız işlərə bir müddət ara verməyə məcbur edəcək. Boş qayğılara vaxt itirməsəniz tez hər şeyin öhdəsindən gələcək, bütün məqsədlərinizə çatacaqsınız. Bir çox boğa qeyri-adi dərəcədə inandırıcı və natiq olacaq ki, bu da onlara sərfəli sövdələşmələr bağlamağa, perspektivli işgüzar əlaqələr qurmağa kömək edəcək. Tezliklə işinizdə sizə faydalı olacaq bir şey öyrənə biləcəksiniz. Əkizlər bürcü, 23 may 2025-ci il. Günün başlanğıcı çoxlu yaxşı fürsətlər gətirəcək. Ona görə də anı dəyərləndirin. Əksər əkizlər mürəkkəb problemləri və qeyri-adi məsələləri asanlıqla həll edəcəklər. Səfərlər yaxşı keçəcək. Xüsusən də uzun müddət və uzaq səfərlər. Xarici tərəfdaşlarla əlaqələr qurmaq mümkün olacaq. Cazibədarlığınız insanlara asanlıqla qazanmağa imkan verəcək. Buna görə də istənilən danışıqlar çox yaxşı keçəcək. Axşama doğru yorğunluq və qıcıqlanma yığılacaq. Böyük layihələrin həyata keçirilməsinə ehtiyac yoxdur. Axşamı keçirməyin ən yaxşı yolu sevimli məşğuliyyətlərinizlə və ya sevdiyiniz insanın əhatəsində olmaqdır. Xərçəng bürcü, 23 may 2025-ci il. Yaradıcı təxəyyülünüz tam üzə çıxacaq. Mühüm məsələlərin həllində faydalı olacaq. Əksər xərçənglər ən çətin və qarışıq vəziyyətlərdən orijinal çıxış yolu tapa biləcəklər. Bununla belə fantaziyaya çox da getməməli və reallıqdan qopmamalısınız. Əks halda yaxşı fürsətləri əldən vermə riski daşıyırsınız. Həmkarlar, rəhbərlər və yaxınlarınızla kiçik fikir ayrılıqları ola bilər. Bununla belə bu ciddi münaqişələrə gəlməyəcək. Xoş niyyətiniz və nəzakətiniz sayəsində xırda anlaşılmazlıqları tez həll edə biləcəksiniz. Şir bürcü, 23 may 2025-ci il. İllüziyalara qapılmasanız, tələsməsəniz çox şeyə nail olacaqsınız. Həqiqətən istəsəniz də əvvəllər verdiyiniz vədləri unutmamalısınız. Bir çox şirlər tanış problemlərin həllinə yaradıcı yanaşacaqlar və buna görə də təsirli nəticələr əldə edə biləcəklər. İntuisiyanız kəskinləşəcək, onun göstərişləri qeyri-adi dərəcədə vaxtında olacaq. Köhnə düşmənlər üzərində üstünlük əldə etmə imkanınız olacaq. Ancaq kifayət qədər səy göstərsəniz, tətilləri, səyahətləri planlaşdırmaq üçün yaxşı vaxtdır. Qız bürcü, 23 may 2025-ci il. Qətiyyət və enerji günün bütün çətinliklərin öhdəsindən gəlməyə kömək edəcək. Bir çox qız bürcü onlara tanış olmayan mövzuları tez başa düşməyə, cari problemlərə təzə nəzər salmağa imkan verəcək, yaradıcı qabiliyyətlər inkişaf etdirəcək. Hər şey gözlədiyiniz kimi alınmayacaq. Ancaq ixtiranız və etibarlı müttəfiqlərinizin dəstəyi sayəsində istənilən maneələri dəf edəcəksiniz. Gün ortadan sonra heç yerə tələsməyə ehtiyac yoxdur. Tələsik qərarlar səhv ola bilər, maliyyə itkilərinə səbəb ola bilər. Ehtiyatlılıq, detallara diqqət sizin etibarlı köməkçiləriniz olacaq. Tərəzi bürcü, 23 may 2025-ci il. Hər şey rəvan getməyəcək. Daxili münaqişələr fikirlərinizi toplamağa imkan verməyəcək. Ona görə də gün yeni başlanğıclar, mühüm məsələlərin həlli üçün çox uyğun deyil. Əksər tərəzilər diqqətini rutin işlərə yönəltməli, başladıkları işi başa çatdırmalı, sənədlərini qaydasına salmalıdır. Həmişə yaxşı anlaşdığınız insanlarla belə danışıqlar aparmaq çətin olacaq. Diqqət və ehtiyatlılıq səhvlərdən, çətinliklərdən qaçmağa kömək edəcəkdir. Bütün məlumatları diqqətlə yoxlayın və əhəmiyyətsiz təfərrüatlara diqqətinizi yayındırmayın. Onda siz lazım olan hər şeyin öhdəsindən uğurla gələcəksiniz. Əqrəb bürcü, 23 may 2025-ci il. Sakitlik və xoşməramlılıq sizə hər kəsə yanaşma tapmağa imkan verəcək. Bir çox əqrəblər artan cazibələri sayəsində mühüm problemləri həll edəcəklər. Ətrafınızdakı insanlar sizi yarı yolda qarşılamağa, sizə kömək etməyə, endirim etməyə və xırda şeylərdə güzəştə getməyə hazır olacaqlar. Böyük layihələrə başlamaq üçün əla vaxtdır. Bununla belə yalnız şansa güvənməməlisiniz. Uğur kifayət qədər səy göstərənlərə gələcək. Hər hansı bir səyahət planınız varsa, səyahət üçün əla vaxt ayırın. Yol boyu gözlənilməz gecikmələr mümkündür. Ox atan bürcü 23 may 2025-ci il. Enerjiniz artacaq. İstənilən cari işlər sizin üçün çətin olmayacaq deyə əhval dəyişikliyinin öhdəsindən asanlıqla gələ biləcəksiniz. Bir çox ox atanlar ünsiyyətdə qeyri-adi dərəcədə sadə olacaqlar. Bu hər kəsin zövqünə uyğun olmaya bilər, lakin çox vaxt uyğun və faydalı olduğunu sübut edəcəkdir. Çoxlu faydalı əlaqələr qurmaq imkanınız yaranacaq. Gücünüzü həddindən artıq qiymətləndirmək riskiniz var. Vəziyyətlərinizə laqeydlik etməməli, tələsik vədlər verməməlisiniz. Əlavə iş yükü götürməyin. Bunun öhdəsindən gələcəyinizə zəmanət yoxdur. Oğlaq bürcü 23 may 2025-ci il. Qarşıda sizi aktiv, lakin biraz gərgin gün gözləyir. Oğlaqların əksəriyyəti prioritetləri düzgün təyin etmək, xırda-xırda fikirlərə yayınmamaq bacarığından faydalanacaqlar. Tələsik qərarlar verməkdən çəkinin. Əvvəlcə bütün detallara varmadan nəticə çıxarmayın. Yeni başlanğıclar üçün ən yaxşı gün deyil, lakin yarımçıq işləri asan və tez başa çatdırmaq olacaq. İstənilən şəxslə ümumi dil tapa biləcəksiniz və bu təkcə işinizə deyil, şəxsi həyatınıza da yaxşı təsir edəcək. Yaşlı qohumların və ya təcrübəli həmkarların məsləhətlərinə qulaq asın. Onlar sizə düzgün fikirlər verəcəklər. Dolça bürcü 23 may 2025-ci il. Yeni şeylər öyrənmək, faydalı bacarıqlara yiyələnmək və özünüzü təkmilləşdirmək üçün yaxşı gündür. Yalnız olduğunuz zaman ən yaxşı işləyəcəksiniz. Tezliklə rəqibləriniz üzərində üstünlük əldə etməyə kömək edəcək bir çox faydalı məlumat öyrənəcəksiniz. Gözlənilməz istedadlar üzə çıxa bilər. Bu biznesdə çox faydalı olacaq. Çox güman ki, uzun müddətli dostluğun və ya səmərəli əməkdaşlığın başlanğıcı olacaq maraqlı insanlarla tanış olacaqsınız. Bəzi dolçalar şəxsi həyatlarında xoş dəyişikliklər gözləyə bilərlər. İşgüzar və ya dostluq münasibətlərinin romantik münasibətlərə çevrilməsi mümkündür. Balıqlar bürcü 23 may 2025-ci il. Cazibədarlığınızdan istifadə etsəniz bir çox faydalı əlaqələr qura biləcəksiniz. Bir çox balıqlar təsir edici nəticələr əldə edəcəklər. Əvvəllər görülən səylər öz bəhrəsini verəcək. Optimist münasibət istənilən kiçik uğursuzluqların öhdəsindən gəlməyə kömək edəcək. Nüfuzlu himayədarlarınızın olması mümkündür. İşgüzar görüşlər və danışıqlar yaxşı keçəcək. Yaradıcı olmaq sizə həmkarlarınızın və rəhbərliyin tərəfindən yüksək qiymətləndiriləcək dəyərli və orijinal təkliflər verməyə imkan verəcək. Axşam çölə çıxmaq və romantik görüşlər üçün əlverişlidir.